Prezident İlham Əliyevin Bakı şəhərində çoxmənzilli binaların lift təsərrüfatının maddi texniki bazasının möhkəmləndirilməsi ilə bağlı imzaladığı sərəncamın icrası ilə əlaqədar Bakı şəhər lift təmir istehsalat birliyi bu sahədə çox böyük təcrübəsi olan və geniş texniki imkanlara malik Almaniyanın Vittur Holding şirkəti ilə müqavilə imzalayıb və müqavilə əsasında bu il 542 liftin Bakıya gətirilməsi nəzərdə tutulub. İlk işlər pilot layihəsi kimi Nizami rayonunda başlayıb. Sonradan isə bu işlər digər rayonlarda davam etdirilib. Hazırda müqavilədə nəzərdə tutulan 542 ədəd liftin 458-i artıq Bakıya gətirilib. Bugünə kimi 162 ədəd lift quraşdırılaraq Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumları tərəfindən qeydiyyata alınıb və istismarına icazə verilib. Biz pilot layihə olaraq birinci başlamışıq Nizami rayonunda, ikinci Qaradağ rayonu arasında. Nizami rayonunda demək olar ki, 57 lift bugün tam istifadəyə verilib. Qaradağ rayonunda 62 lift əhalinin istifadəsinə verilmişdir. Suraxanlı rayonunda işlər gedir, Sabunçu rayonu arasında işlər gedir. Xətai, Nərimanov, Nəsimi, Yasamal rayonlarında işlər gedirlər. Artıq həftənin ikinci günü Səbail rayonunun liftləri də, yeni liftlər gələcək. Alınan liftlər keyfiyyət və texniki parametrlərinə görə müasir standartlara cavab verir. Görmə qabiliyyəti məhdud olan şəxslərin liftdən istifadəsi üçün çöl və içəri düymələrdə mərtəbələrin göstəriciləri Braille əlifbası ilə işarələnib. İnverter sistemi olduğuna görə bu sistemə də əlavə olaraq həm UPS sistemin qoşulması mümkündür. Bu UPS sistemi nə olduğunu siz bilirsiniz ki, hər hansı gərginlikdə problem olacaqsa bir mərtəbə aşağı salır vətəndaşın evakuasiya olunmasını təmin edir. Burada birbaşa əhali ilə təmasda olmadan ötürü, yəni əlaqə yaradmadan ötürü dispetçer xidməti yaradılır ki, bu sistemi qoşmaq olur. O dispetçer sisteminin üstünlükləri odur ki, əhalinin çox da orada problemlə üzləşməməsinin həmin anda hadisansa bir qaza və yaxud qaza olacaqsa, onu qabaqcadan dispetçer monitorunda göstərilir və ora lazımı elektromexaniklər göndərilir ki, o qaza aradan qaldırılsın. Bakı şəhəri üzrə çoxmərtəbəli binalarda istismar müddəti ötmüş liflərin dəyişdirilməsi gələn ildə davam etdiriləcək və 3 il müddətinə Bakı şəhərinin bütün binaları yeni liflərlə təmin olunacaq.